Amerika qüvvələri İran rejiminin öz sərhədlərindən kənara əhəmiyyətli dərəcədə güc tətbiq etmək imkanlarını məhv etməyə davam edir. Bu barədə Amerika Mərkəzi Komandanlığı məlumat yayıb. İranın məhkəmə hakimiyyətinin rəhbəri Qulam Hüseyn Möhsün Ejeyi öldürülüb. Məlumata görə Möhsün Ejeyi Tehrana təşkil edilən hava hücumlarından biri zamanı həlak olub. Hadisənin təfərrüatları barədə hələlik rəsmi məlumat verilmir. İran rəsmiləri sözgedən iddialarla bağlı hələlik heç bir rəsmi şərh verməyib. İran İslam İnqilabı Keşikçiləri Korpusu Amerika ilə bağlı sərt bəyanatla çıxış edib. Qurum, İranlı vətəndaşların hücumlar nəticəsində həlak olmasına cavab kimi Amerika şirkətlərinə qarşı zərbələr endiriləcəyini qeyd edib. Sepahın yaydığı açıqlamada qeyd olunur ki, Amerika və onun müttəfiqləri Tehran tərəfindən edilən xəbərdarlıqlara məhəl qoymayıb və bu kimi addımların önünü almayıb. Qeyd olunur ki, hədəflərin planlaşdırılması və izlənməsində informasiya, kommunikasiya texnologiyaları və süni intellekt sahəsində fəaliyyət göstərən Amerika şirkətləri mühüm rol oynayır. Bu səbəbdən həmin qurumlar qanuni hədəf kimi qiymətləndirilə bilər. Bəyanatda adı çəkilən şirkətlər arasında Cisco, HP, Intel, Microsoft, Apple, Google, Meta, Nvidia, Tesla, General Electric, Boeing yer alır. Sepah vurğulayıb ki, aprelin 1-dən etibarən İran ərazisində yeni insidentlər baş verəcəyi təqdirdə adı çəkilən strukturlara qarşı cavab tədbirləri görülə bilər. İranın paytaxtı Tehranda hökumət binalarının dam hissəsində yerləşdirilən bütün zenit topları İsrail Hərbi Hava Qüvvələri tərəfindən Lillah qanadı raketləri ilə hədəfə alınaraq məhv edilib. İsrail ordusu əməliyyatın görüntülərini yayıb. Amerika prezidenti Donald Trump Amerikanın İrana qarşı hərbi əməliyyatının başa çatmaq üzrə olduğunu bildirib. Bu barədə Ağ Ev rəhbəri deyib. Biz yaxşı iş görürük. Bu əməliyyat başa çatmaq üzrədir. İsrail Baş naziri Benyamin Netanyahu İranın hərbi proqramlarına təxminən 1 trilyon dollar xərcləndiyini iddia edib. O, Tehranın İsraili məhv etməyə, yaxın şərqdə üstünlük qazanmağa və qlobal təhlükə yaratmağa çalışdığını qeyd edib. Onun sözlərinə görə, İran sərt sanksiyalara baxmayaraq nüvə və raket proqramlarını inkişaf etdirməyə böyük maliyyə resursları yönəldib. İndi sizə demək istəyirəm ki, illər ərzində bütün bunlar İrana təxminən 1 trilyon dollara başa gəlib. Artıq deyə bilərik ki, bu vəsait boşa xərclənib. Amerika prezidentinin xüsusi nümayəndəsi Steve Witkoffla birbaşa təmaslar bərpa olunub. Bu barədə İran Xarici İşlər naziri Abbas Arakçi deyib. O qeyd edib ki, Witkoffdan mesajlar alsa da danışıqlar aparılmır. Bu, sadəcə birbaşa və ya regiondakı dostlarımız vasitəsilə mesaj mübadiləsidir. Vaşinqton hazırda İranın nüvə materiallarını ələ keçirmək üçün əməliyyat keçirmək ehtimalını nəzərdən keçirmir. Bunu Amerika prezidenti Donald Trump deyib. Mən bu barədə heç düşünmürəm də, deyə Ağ Ev rəhbəri deyib. Trump qeyd edib ki, nüvə materiallarının yerləşdiyi obyektlər çox dərin qatlarda yerləşir və onlara çıxış olduqca çətindir. Mən sadəcə bilirəm ki, onlar o qədər dərindədir ki, bu materialları əldə etmək hər kəs üçün çətin olacaq. Küveytdən İrana doğru Atak MS raketlərinin atıldığı iddia edilən görüntülər yayılıb. Hizbullah bu axşam 20 dəqiqədən çox İsrailin şimalına fasiləsiz atəş etdi. Eyni zamanda İsrail Müdafiə Qüvvələri Livanın cənubunda hava hücumları həyata keçirib. İsrail hərbi qüvvələri Beyrutun Dahiyə bölgəsində bir binanı bombalayıb. Zərbə anı sakinlərdən biri tərəfindən qeydə alınıb. Çeçenistan rəhbəri Ramzan Kadyrova sadiq hərbi bölmələr Amerika və İsrailin İrana qarşı mümkün quru əməliyyatı həyata keçirilməsi halında İran silahlı qüvvələrinə dəstək vermək üçün bu ölkəyə yerləşməyə hazır olduqlarını bəyan ediblər. Məlumatda qeyd olunur ki, Çeçen bölmələri hazırki Amerika-İsrail-İran qarşıdurmasını dini müharibə və İslam dünyasını sabitsizləşdirməyə yönəlmiş təcavüzə qarşı mübarizə kimi dəyərləndirir. Qeyd olunur ki, mümkün müdaxilə İranın suverenliyinin müdafiəsi üçün cihad, xeyirlə şər arasında mübarizə kimi təqdim olunur.